Mehriban xanım nə üçün alınmadı bu ailə? Nə idi onların arasını vuran? Yəqindir ki, bir sənət dostu kimi, bir xanım kimi Siyavuş Aslanın bu dərdini bilirdiniz. İstəməyənlər. Bilə-bilə. Arada söz gəzdirib, söz çatıranlar. Mən bəlkə də səhv deyirəm, amma belə qulaq sirdaşı olmuşam, qulaq. Qulaq şahidi olmuşsunuz buna olmuşam. Ki, onların yani, arasını vuranlar var. O qədər olur. Yəni, çünki sənətkar özü də deyirdi ki, bizə göz dəydi. Bizi gözə gətirdilər. Nə edirdilər? Yəni, Ofeliya xanıma çatdırırdılar ki, Siyavuş Aslan xəyanət eləyir ona. Yəni, buydu. Birini demirdilər, gör ki, 10 dənə də, 15 dənə də, yalandan nə var edirmək? Birin ailəni dağıtmaq üçün get elə şeylərdir, bəsdir. Yalandan deyirdilər bunları. Mən də gerək Ofeliya xanıma Allah rəhmət eləsin. Gerək o şeylərə inanmıyordu. Sizcə niyə inandı? Niyə öz böyük sevgisinə inanmadı, amma söz gəzdirənlərin sözlərinə inandı? Bəzən elə bir söz olur ki, onu bağışlamırsın.